İsrailin İrana cavab vermək öhdəliyi var və biz bunu edəcəyik. İsrail kütləvi informasiya vasitələri xəbər verir ki, bunu ölkənin baş naziri Benyamin Netanyahu deyib. İran İsrailə qarşı yüzlərlə raket atdı. İndiyə qədərki ən böyük hücumlardan biri olan ballistik raket hücumunu həyata keçirdi. İsrailin özünü müdafiə etmək və bu cür hücumlara cavab vermək vəzifəsi hüququ var. Bu istiqamətdə hərəkət edəcək deyə hökumət başçısı vurğulayıb. Fransa prezidenti Emmanuel Macron isə İsrail ordusunun Qəzza zolağında hərbi əməliyyatlar üçün istifadə etdiyi silahların bu ölkəyə tədarükünü dayandırmağa çağırıb. Bu barədə Le Figaro məlumat yayıb. Fransa prezidentinin sözlərinə görə indi əsas vəzifə eskalasiyanın qarşısını almaqdır. Livan yeni Qəzzaya çevrilməməlidir deyə Macron əlavə edib.